Ermənistan silahlı bölmələri Naçivan istiqamətində mövqelərimizə atəş açıb. Abxuzda 13-cü saat 09:35-dən etibarən Ermənistan silahlı qüvəllərinin bölmələri Vədir rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naçıvan müxtar respublikasının Sədərə rayonu Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə fasilələrlə müxtəlif çaplı silahlardan atəş açıb. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyət arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.